Əlcəzar Milli Qurtuluş Cəbhəsi Avropa Parlamenti tərəfindən təsdiqlənmiş qətnamədə bu ölkədəki insan haqlarının tənqidinin arxasında Fransanın dayandığını bildirib. Telegraf.com xəbər verir ki, partiyanın baş katibi Əbul Fəzil Bacı Avropa Parlamentinin məlum qətnamə layihəsinin müstəmləkə dövlətləri, xüsusən Fransa tərəfindən qəbul edildiyini söyləyib. Avropa Parlamenti noyabrın 26-sında Əlcəzarda insan hüquqlarının vəziyyəti adlı qərar layihəsini təsdiqləyib. Qətnamədə bu ölkədəki insan hüquqları vəziyyətinin həyəcan verici olduğu bildirilib. Əlcəzar Avropa Parlamentinin təsdiqlədiyi layihəni daxili işlərə müdaxilə olaraq xarakterizə edib. Əlcəzar Xarici İşlər Nazirliyinin verdiyi açıqlamada bildirilib ki, heç bir Avropa ölkəsi bu dövlətin daxili işlərinə bu qədər kobud və qəbul edilməz bir üsulla müdaxilə edə bilməz. Avropa Parlamentinin atdığı addım təhqir edici və alçaldıcı olaraq xarakterizə olunub. Bunun Əlcəzar Avropa münasibətlərinə zərər verəcəyi xəbərdarlıq edilib. Açıqlamada sənədin düşmən tərzinə malik olduğu və müstəmləkə dövründən Əlcəzarın suverenliyinə və xalqına qarşı qədəzin ifadəsi olduğu vurğulanıb.